Keçidlərin iradəsinin müəyyənləşdirməyə imkan verməliklə, seçki komissiyasına eyni məzmunun müraciət müəyyənləşdirməsi zamanı keçidlərin iradəsini sərbəst şəkildə ifadə etməyə imkan verir. Məlumatları ilə yoxladıq. Bu üç gün o qərarı alandan sonra keçməlidir. Ona görə biz konkret demək həmin vaxt qutaracağını bilmirik, amma indi o həmin o üç gün hesabından geçsək, artıq başa çatır. Yəni kimsə bizə indi birbaşa gətirib şikayət təqdim etsə, o artıq bizim onu araşdırmağa ixtiyarımız yoxdur. Amma dairədən o qərarı demək alıb, o gecikdirilibsə, hansı səbəbdənsə, elə hallar olsa, bir də poçt vasitəsindən göndərilə bilən ola bilər ki, müraciətlər olsun ki, demək olar ki, elə hallar da son vaxtlar olmur. Çünki parlament seçkisində də elə namizədlərin demək olar ki, mütləq əksəriyyəti Bakı şəhərində yaşayırlar. Yəni, burada yaşayırlar onların mütləq əksəriyyəti. Yerlərdən yox. Ona görə onların bu şikayəti bizə təqdim eləmək daha rahatdır. Nəinki dairə seçki komissiyasına. Yəni, dairə seçki komissiyasına əgər müraciət ediblərsə, onları orada qərar veribsə, o qərardan bizə şikayət eləməyin vaxtını gecikdirmək, onu poçtla göndərməyə ehtiyacı yoxdur, elə buradan göndərilir. Amma biz ümumi danışanda nəzəri cəhətdən bütün halları deyirik. Minə yaxın da maraqlı tərəflər iştirakınla, bir 10 minlərlə də onların tərəfdarları ki, var o bülteynə düşən, mən minə yaxın deyirəm, 990 nəfər. Ondan keçən bir tədbirdə, yəni ki, hansısa 125 keçib, 7 dəfə də ondan çoxu, 6 dəfə arasında da keçmir. Yəni, onların hərəsindən bircə şikayət biz almış olsaydıq, 600 neçə şikayət edib. Hərəsindən bir şikayət almış olsaydıq. Yəni, əvvəla birincisi, mən məmnuniyyətlə deyirəm ki, demək bizim həm seçicilər, həm ictimaiyyət artıq başqa ictimaiyyətdir. Əvvəlki hallar deyir, nə oldu, göndərim şikayət, o indi özlərinə sığışdırmır. Və başa düşürlər ki, əgər bir rəhmiyyəti yoxdursa, əgər hansısa bizi tutulan iradları həqiqətə uyğun olduğunu göstərən hansısa faktlar olmasa, mərkəzi seçki komissiyası hansısa qərar çıxarda bilməz. Çox maraqlı şəkildə karusel deyir biz, birində var idi. Gidib çöldə bir qadını tutub, deyir ki, sizin orada da səs vermirsəm, burada da səs vermirsəm. O da deyir, verməmişəm. İndi biz, mən dünən elə komissiya üzvlərinə dedim, amma elə indi şurası da bir daha deyir. Mən məntəqədən kənarda, küçədə, hansısa bir qadı kimisə tutulmuşsam, ondan nəsə alırsam, fərz elə ki, deyir, hə, mən 20 dənə məntəqədə səs vermişəm. Bu bizim üçün əsas ola bilər. Məntəqənin çölündə kimsə kiminəsə gedib nəsə alır. Baxı, bu üsul deyil. Məntəqənin içərisində onu çəkməlisən. Sonra da o birisi məntəqənin içərisində həmin adam çəkilməlidir. Görülməlidir ki, orada da səs verir. Burada da səs verir. Bəli, o artıq pozuntudur. Hətta indi səhv eləmirəmsə, ləğv etdiyimiz demək, məntəqələrdən biri elə odur ki, demək, bir nəfər dönüşə də səs verir. Onu görünür, ləğv etdir. Yəni, onu biz görən kimi özümüz ləğv edirik, ona heç ehtiyac yoxdur kimsə onu görüşürsə. Hələ də o yolları hatırlar ki, biz deyirik, bu üsul deyil, yəni bizim heç ona ixtiyarımız da yox, deyil mi? Yəni, biz ancaq məntəqənin daxilində olan prosesləri qiymətləndirə bilərik ki, qanunun məcəllənin tələbinə uyğun həyata keçirilir, ya keçirilmir. Məntəqədən xaric ancaq seçki ilə bağlı müəyyən ki, məsələn, lövfələr var, o lövfələrdən, məsələn, namizədlərin özləri haqqında istədikləri də onlara sahə ayrılır. Oradan nəsasından fərz eləyək ki, məcəllənin tələbinə uyğun deyil, tamam, hansısa orada çağırışlar var ki, olmaz, nə bilim, milli ayrı seçkilində mənələrdir. Belə şeyləri biz ancaq araşdıra bilərik.